Dövrü strukturlu alqoritmlərlə bağlı doğru mülahizələri müəyyən edin. Dövrlərin sayı əvvəlcədən məlum olduqda modifikasiyalı dövrü alqoritmdən istifadə olunur. Bəli, bu fikir doğrudur. Çünki modifikasiyalı dövrü alqoritmdə dəyişənin başlanğıc, son qiymətləri və artım addımları verilir. 4, 10, məsələn 2. Avtomatik olaraq dövr sayını təyin edə bilirəm. 4, sonra 6, növbəti 8, növbəti 10 olacaq. Yəni, başlanğıc və son qiymətlər məlum olduğuna görə dövrlərin sayını öncədən müəyyən etmək mümkündür. Deməli, bu fikir doğrudur. Eyni sayda ədədin faktorialının hesablanması, bəli, bu dövrü strukturlu alqoritmə aiddir. Bu fikir doğrudur. Sadə dövrdə dövrlərin sayı bir dənə olur. Mürəkkəb dövrdə isə 2 və daha artıq olur. Yəni, bu fikir doğru deyil. Sadə dövrdə 2 yox, bir dənə. Mürəkkəb dövrdə isə biri digərinə daxil olan 2 və daha çox dövrdən ibarət olur. Bu fikir yanlışdır. Ön şərtli dövrü alqoritmdə dövrün gövdəsi heç olmazsa bir dəfə yerinə yetirilir. Bu fikir doğru deyil. Çünki mən ön şərtli dövrü alqoritmdə şərti yoxluyuram və şərt doğru olmasa birbaşa çıxışa çapa gedə bilirəm. Yəni, gövdədə əməliyyat aparılmadan belə birbaşa çapa getmək olur. Deməli, bu fikir doğru deyil. Dövrü strukturlu alqoritmlərdə təkrar-təkrar yerinə yetirilən əməliyyatlar hissəsinə dövrün gövdəsi deyilir. Bəli, bu fikir doğrudur. Və sonuncu fikir. Kvadrat ənliyin həllinin hesablanması dövrü yox, budaqlanan alqoritmə aid edilir. Çünki bu diskriminantın sıfırla müqayisəsinə görə olur həlli və bu da dövrü yox, budaqlanan alqoritmə aid edilir. Doğru mülahizələri müəyyən edin. Doğru cavab olacaq 1, 2, 5.